Herkes videonu beğenip kanala abone olmağı ve şerhlerde Xankəndi Azərbaycandır yazmağı unutmasın. Rusiya Federasiyasının sülh məramlı kontingenti Qarabağın Əsgəran bölgəsində Xocalı rayonu ateşkes rejiminin bir dəfə pozulması faktını qeydə alıb. Konkret az xəbər verir ki, Rusiya Müdafiə Nazirliyinin yaydığı məlumata görə itki yoxdur. Rusiya hərbi komandanlığı bildirib ki, Ermənistan və Azərbaycan tərəfi ilə birlikdə hadisə ilə əlaqədar araşdırma aparılır. Bundan başqa Xankəndidə separatçıların böyük mitingi gözlənilir. Konkret az xəbər verir ki, bu barədə Joxovurd qəzeti məlumat dərc edib. Qəzeti öz mənbələrinə istinadən yazır ki, yaxın vaxtlarda, yəni may bayramları ərəfəsində Xankəndidə böyük miting gözlənilir. Mitingin təşəbbüskarı imza toplamanı təşkil edən erməni gəncləridir. Onlara Ermənistanda İnsan Hüquqlarının Müdafiəsi Komissiyasının sədri Taguhi Tovmasyan da qoşulub və 5000-ə yaxın imza toplayıb. Miting Azərbaycanı güyə 9 noyabr 2020-ci il tarifli üç tərəfli bəyanatı yerinə yetirməyə sövq etmək tələbi ilə keçiriləcək, qəzet yazıb. Erməni nəşrinin məlumata görə artıq miting hazırlıqlarına başlanılıb. Qondarma və separatçı rejimin nümayəndələrinin, eləcə də Ermənistan müxalifətinin də bu mitingdə iştirakı gözlənilir.